Təbiətin əsrarəngiz gözəlliklərinin əhatəsində mükəmməl Abşeron ailəvi istirahat mərkəzi. Təmiz hava, ecazkar möcüzəli təbiət sizin məzuniyyətinizi unudulmaz təəssüratlarla doldurmaqla yanaşı, səhhətinizi möhkəmləndirməkdə yardımcınız olacaq. Buranın özəlliyi isə müasir üslubun rahat və sakit kənd atmosferi ilə uyğunlaşmasındadır. Buranın qonaqları çoxsaylı ağaclar, güllər və fəvvarələrin əhatəsində yerləşən rahat və gözəl kateçlərdə yaşayır. Mükəmməl servisi ilə fərqlənən restoranın menüsunda milli və xarici mətbəxin ən gözəl nümunələri yer alır. Burada siz sağlam və tam dəyərli istirahat üçün zərri olan hər şey tapacaqsınız. Təşkil olunur. Hələ bu da son deyil. Sizin sifarişinizlə canlı musiqilər və canlı ifaçıların burada gözəl əyləncəli şovlar keçirməsi də təşkil olunur. Astaranın Siyaku kəndindəki Abşeron Turizm İstirahat Mərkəzində yerli və Avropa mətbəxinin təamları, 200 nəfərli yay və qış salları müştərilərini gözləyir. Abşeron Ailəvi İstirahat Mərkəzi öz cəzibədar təbiəti, şərqə məxsus qonaqpərvərliyi və rahat mühiti ilə sizlərə unudulmaz anlar bəxş edəcək.